İndi isə mən sizlə 8-ci sinifin 4-cü mövzusu olan dekorativ tətbiqi sənət ağac üzərində oyma mövzusu haqqında danışacağam. Belə ki, dekorativ tətbiqi sənət incəsənətin böyük əhatə dairəsi olan bir sahəsidir. O, maddi aləmin bədii tərtibatına xidmət edir, onun estetik gözəlliyini reallaşdırır. Və bədii yaradıcılıq və incəsənət materialları işlənmə texnikası üsulları ilə birləşəndə dekorativ sənət əsəri meydana gəlir. Ağac üzərində oyma ağacın bədii işlənməsidir. Belə işlənmə zamanı balta, bıçaq, kəski iskənə kimi və buna oxşar alətlərdən istifadə edilir. Bəs ağac üzərində oyma nədir? Ağac üzərində oyma mədəniyyətimizin 100 illərlə tarixi var. Və daha da bu sənət növü inkişaf edir və təkmilləşir. Mebelin və digər məişət avadanlıqlarının bədii işlənməsində bu oyma növündən istifadə edilir. Ağac üzərində oymanın bir neçə növü mövcuddur. Onlardan birincisi kəsməklə oymadır. Bu ağac üzərində yerinə yetirilir və təsvirin elementləri bir-biri ilə sıx əlaqəlidir. Fon əvəzinə çərtiklərlə əvəz edilir, əhatə edilir. Kəsmə ilə oymada iki tərəfi açıq deşiklər, kəskilərin və iskələnin köməyi ilə həyata keçirilir. Bıçqlama ilə oyma, deməli bunu kəsmə ilə oymanı elə bunlarla yadda saxlayırsınız. Bir-biri ilə əlaqəlidir. Fon əvəzinə çərtiklə əhatə edilir. İki tərəfi açıq deşiklər, kəskilərin və iskələnin köməyi ilə açılır. Və mütləq oxuyan zaman bu şəkillərə də nəzər salın. Baxın, bunlar kəsmə ilə oyma üsulu deməli ilə yerinə yetirilmişdir. İndi bıçqlama ilə oymadan danışacağıq. Bıçqlama ilə oyma kəsmə ilə oymada olduğu kimi yerinə yetirilir. Fərqi sadəcə burada ondan ibarətdir ki, burada iş bıçq və lobzikin köməyi ilə bişarlanır və işləmə texnikası rahatdır. Və müstəvi qanovcuqlu oyma. Müstəvi qanovcuqlu oyma düz səth üzərində müxtəlif formalı qanovcuqların oyulması ilə yerinə yetirilir. Belə ki, o deməli belə deyim də müstəvi qanovcuqlu oymanın iki növü vardır. Həndəsi oyma və kənar xətt üzrə oyma. Buna deməli köhnə kitabdan kontur üzrə oyma da deyilir. Yadınızda saxlayın. Kənar bərabərdir kontur. Kontur oyma da deyilir. Və deməli dediyimiz kimi müstəvi oymanın iki növü var. Həndəsi və kontur üzrə və yaxud da ki kənar xətt üzrə oyma. Deməli baxın. Bu həndəsi oymadır. Bu isə kənar xətt üzrə oymadır. Aha. Deməli, həndəsi oyma nədir? Həndəsi oyma ağac üzərində çox qədim bir üsuldur. Belə ki, burada təsvirlər müxtəlif kombinasiyalarda həyata keçirilir. Çəpinə bıçaq və yarım dairəvi iskənədən düz xətli və qövsvarı elementlər şəklində salınır. Və elementlər əsasən üçbucaq, kvadrat və çevrədən ibarət ola bilir. Baxın, şəkil 3-də A-ya nəzər salarsınız mütləq şəkildə. Orada birinci, üçüncü və altıncı üç tilli qanovcuqdur. İkinci və dördüncü qövsvarı oymadır. 5 və 7 isə dörd tilli qanovcuqdur. B isə həndəsi oyma elementidir. Və deməli, naxışın qabarıq kəsmə ilə və bıçqlama ilə oyulması isə bəzəkli oyma adlanır. Bəzəkli oyma adlanır. Aha. Bəs kənar xətti üzrə və yaxud da ki kontur üzrə oyma nədir? Ən sadə oyma növüdür və onun yeganə elementi qanovcuqdur. Belə qanovcuqlarda oyma hamar səth üzərində yerinə yetirilir və iskənənin növündən asılı olaraq qanovlar yarım dairə və üçkünc ola bilir. Kənar xətt üzrə və yaxud kontur üzrə oyma təsvirin konturunun dayaz oyulmaqla yerinə yetirilməsidir. Burada əsasən çiçək, yarpaq, quş və heyvan təsvirlərinin salınması üçün istifadə edilir. Və təsvirin eni və uzunu eyni ölçüdə olan qanovlarla yerinə yetirilir. Bəzən qanovların ölçüsü dəyişə bilir. İndi isə qövsvarı və yaxud da ki dırnaq şəkilli oymadan danışaq. Deməli,
qövsvari və yaxud da ki, dırnaq şəkilli oyma. Bu oyma əsasən elementi qövsdür. Zahirən dırnağın istənilən yumuşaq material üzərində qoyduğu izə bənzədiyi üçün dırnaq şəkilli oyma adlanır. Bu da hamar səth üzərində yarım dairəvi çapıqdır. Daha sonra deməli gələr yastı relyefli oyma. Hər hansı təsvir eyni səthdə oyularaq salınır və Hüseyn Cavidin ev muzeyinin emblemi yastı oyma ilə yerinə yetirilmişdir. Qabarıq oyma. Bu relyef belə deyim də təsvirin qismən və yaxud da ki, tamamilə fondan ayrılması nəticəsində həyata keçirilir və heykəl görüntüsünü yaradır. Sadəcə bu oyma qabarıq oymada təsvir mütləq hər tərəfli işlənməlidir. Ən çətin növdür. Burada təsvirin qabarıq görüntüsünü yaratmaq bacarığı, mənzərəni uzaqdan görmə və nisbəti saxlama qabiliyyəti tələb edir. Və ağac üzərində oymanın ən cəlbedici növü hesab edilir. Və oyma üçün ən yaxşı ağac materialı cök ağacıdır ki, eyni zamanda ağaca qovaq və qızıl ağacdır. Bunu caq sözü ilə yadda saxlaya bilərsiniz. Deməli, cökə, ağaca qovaq, qızıl ağac. Bu oduncaqlar, ağacın oduncaqları hamar və möhkəmdir. Rahat kəsildiyi üçün onların üzərində ən incə naxışların salınması mümkündür və oduncaqlardan oyma nümunələri davamlıdır, əyilmir və qabarmırlar. Çox incə və dəqiq oyma işləri üçün toz ağacı oduncağı da olduqca qiymətli xammal hesab edilir. Onun üzərində oyma bir qədər çətin olsa da, oyma zamanı çatlamır, bütün istiqamətlərdə işlənmə üsulları yararlıdır. Armud, ağcaqayın, alma ağaclarının oduncaqları isə nəfis oyma işləri üçün olduqca əvəz olunmazdır. Bu ağacların oduncaqları sıxlığına görə fil sümüyünə bənzəyir. Belə, bu mövzumuzda bu qədər. Xırdalıqları var, diqqətlə qulaq asın, uğurlar hər kəsə.